Azərbaycan Respublikasının xalq artisti Aygün Bayramovaya çox ağır itki üz verib. Belə ki, xanəndənin anası bir neçə dəqiqə əvvəl dünyasını dəyişib. Onun ölümü ilə bağlı xalq artisti Nəzakət Teymurova Instagram hesabında məlumat paylaşaraq Aygün Bayramovaya başsağlığı verib. Biz də kanalımız adından Aygün Bayramovanın anasına rəhmət diləyir, özünə isə səbr arzulayırıq. Allah rəhmət eləsin.